Birinci vitse-prezident Mehriban Əliyeva Amerika Birleşmiş Ştatlarının Los-Anceles şəhərində və bəzi Avropa ölkələrinin paytaxtlarında yaxın günlərdə baş verən hadisələrlə bağlı həmvətənlərimizə müraciət edib. Mehriban Əliyeva müraciətində həmçinin insan haqlarının müdafiəsini özlərinin missiyası elan edən Freedom House, Amnesty International və Human Rights Watch təşkilatlarına törədilən hadisələrə ədalətli qiymət verməyə çağırıb. Birinci vitse-prezident Mehriban Əliyeva Amerika Birleşmiş Ştatlarının Los-Anceles şəhərində və bəzi Avropa ölkələrinin paytaxtlarında yaxın günlərdə baş verən hadisələrin milyonlarla azərbaycanlı kimi onu da hiddətləndirdiyini qeyd edir. Azərbaycanlıların öz vətənlərinə dəstək nümayiş etdirmək üçün əvvəlcədən razılaşdırılmış dinc vətənpərvərlik aksiyalarının erməni diasporunun nümayəndələri tərəfindən fiziki zorakılıq, aqressiya və qeyri-insani nifrət hissi ilə üzləşməsini qınayan Mehriban Əliyeva bildirib ki, yaxşı hazırlıq və təlim keçmiş təhrikçilər sayca xeyli üstün olmalarından istifadə edib, dinc nümayişçilərə hücum çəkib, onlara xəsarət yetiriblər. On illiklər boyu aşılanan nifrət və Azərbaycan fobiya ideologiyası öz eybəcər bəhrəsini verir. Ermənilərin bir qismi dinc azərbaycanlı nümayişçilərə dünya paytaxtlarının mərkəzində daş atır, digərləri Azərbaycan vətəndaşlarının evlərinə ağır artilleriya silahlarından atəş açırlar. Birinci vitse-prezident müraciətində tarixi xatırlatma da edir. Ermənilərin 1992-ci ildə Xocalıda törətdiyi soyqırım aktı. 3 il əvvəl Füzuli rayonunun Alxanlı kəndinin iri çaplı silahlardan atəşə tutulması nəticəsində nənəsi ilə birlikdə həyatını itirən 2 yaşlı Zəhra Quliyeva, 10 gün öncə Tovuzda eyni faktla həyatını itirən 76 yaşlı Əziz Əzizov, bu təcavüz və təxribatların bariz nümunələridir. Erməni təbliğat təşviqat şəbəkəsi 30 ildən artıqdır ki, bu amansız cinayətlərə haqq qazandırmağa çalışaraq çoxsaylı diasporunun köməyi ilə məkirli anti-Azərbaycan təbliğatı aparır. Sir deyil ki, ölkəmizə qarşı böhtan kampaniyalarının mütləq əksəriyyəti də məhz erməni diaspora tərəfindən inspirasiya edilir və maliyyələşdirilir. Nifrət və aqressiya dərəcəsi o qədər artıb ki, bu diasporun bəzi nümayəndələri özlərini demokratiyanın beşiyi hesab edən qərb ölkələrinin paytaxtlarında qanunsuzluq və hərc-mərclik törədirlər. Avropa siyasətinin mərkəzi sayılan Brüsseldə Azərbaycan Respublikası səfirliyinin daşa basılmasını, dinc nümayişçilərə xəsarət yetirilməsini başqa necə izah etmək olar? Los-Ancelesdən, Brüsseldən və digər şəhərlərdən çəkilmiş düşmənlərimizin həqiqi simasını göstərən zorakılıq və vandalizm kadrları həm haqlı olaraq hiddət, həm də əsaslı suallar doğurur. Həmin ölkələrin hüquq mühafizə orqanları azğınlaşmış bandit qruplaşmalarının bu cür hərc-mərclik törətməsinə nə üçün imkan verirlər? Bu cinayətlərə necə göz yummaq olar? Birinci vitse-prezident Mehriban Əliyeva dünyada yaşayan milyonlarla Azərbaycanlı adından ABŞ-ın, Belçikanı və digər dövlətlərin hüquq mühafizə orqanlarını bu hadisələri hər tərəfli təhqiq etməyə, onlara müvafiq hüquqi qiymət verməyə və bütün təqsirkarları məsuliyyətə cəlb etməyə çağırıb. Mən həmçinin çoxsaylı qeyri-hökumət təşkilatlarına, o cümlədən insan haqlarının müdafiəsini özlərinin missiyası elan edən Freedom House, Amnesty International və Human Rights Watch təşkilatlarına törədilmiş hadisələrə ədalətli qiymət verməyə çağırıram. Lakin nədənsə biz hələ onların səslərini eşitmirik. Ümid varım ki, bu qurumlar yetərincə prinsipiallıq nümayiş etdirərək ikili standartlar siyasətindən əl çəkəcək və faktlara əsaslanan bəyanatlarla çıxış edəcəklər. Birinci vitse-prezident vurğulayır ki, baş verənlər Ermənistanın işğalçı siyasətinin dinc Azərbaycan əhalisi üçün nə qədər təhlükəli olmasını dünya birliyinə əyani şəkildə nümayiş etdirir. Bizim vəzifəmiz birləşmək və son zorakılıq aktlarının ədalətlə təhqiq edilməsini, təqsirkarların məsuliyyətə cəlb olunmasını bütün tribunallardan təkidlə tələb etməkdir. Hər bir səsin əhəmiyyəti var. Mən bütün dünya azərbaycanlılarını birgə hərəkət etməyə, azğınlaşmış düşmənə layiqli cavab vermək üçün bizim diasporun bütün potensialını birləşdirməyə çağırıram. Bununla belə unutmamalıyıq ki, qeyri-insani nifrət hissini əsas götürən vəhşilərə və banditlərə bənzəmək olmaz. Bizim mübarizəmiz yalnız hüquq müstəvisi çərçivəsində aparılmalıdır. Bu günlərdə bütün dünya şəhərlərində öz səsini ucaltmış və Azərbaycan bayrağını qaldırmış hər kəsə təşəkkür edirəm. Mehriban Əliyeva müraciətində bir daha bəyan edir. Qoy heç kim şübhə etməsin ki, heç bir provokasiya bizi haqq yolundan dönməyə məcbur edə bilməz. Biz milyonlarlayıq. Bizim bir məqsədimiz var. Vətəni müdafiə etmək, onun ərazi bütövlüyünü və tarixi həqiqəti bərpa etmək. Ona görə ki, Qarabağ Azərbaycandır və nida işarəsi. Aygün Tapdıq qızı, ATV Xəbər.